2017-ci ildə Şimal-Cənub beynəlxalq nəqliyyat dəhlizinin tərkib hissəsi olan Ələt-Astara, İran sərhədi avtomobil yolunun Astara stansiyasından İran sərhədinə qədər olan 8,3 kilometrlik dəmir yolu xətti və Astara çayı üzərində 85 metr uzunluğunda dəmir yolu körpüsünün tikintisi başa çatdırılıb. Astarada ötən ilin yekunlarının müzakirə edildiyi toplantıda kəndlər arası avtomobil yollarının inşasına diqqət çəkilib. Xəzər dənizi sahilində salınan park bulvar kompleks ərazisinin genişləndirilməsi, 29 çox mərtəbəli yaşayış binasında əsaslı təmir işlərinin aparılması sosial təminat baxımından yüksək qiymətləndirilib. Rayonda aqrar sektorun inkişafı xüsusilə çəltikçilikdə əldə edilən nəticələr qabardılıb. Bunun nəticəsi olaraq Ərçivan qəsəbəsində gündəlik istehsal gücü 40 ton olan çəltik emalı zavodunun tikintisi, həmçinin rayonda logistik mərkəzin yaradılması gündəlikdə duran məsələlərdəndir.